Ramiz Mehdiyev təcilə həbs edilsin, deyir Hafiz Acıyev. Kaspi Təhsil Mərkəzi Əli Həsənovun deyil, əslində Ramiz Mehdiyevin olub. Bunu konkret aza danışan Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev bildirib ki, tək Kaspi Təhsil Mərkəzi deyil, başqa məktəblər də var, birbaşa Ramiz Mehdiyevin tapşırığı ilə yaranıb. Əli Həsənovun var dövlətinin hamısının üstü açılacaq. Onların hər birini Ramiz Mehdiyevin köməkliyi ilə əldə edib. Ramiz Mehdiyev, Əli Həsənov və onların hər biri FETÖ-nun, yəni 5-ci kolonun üzvləridir. Bugün onlar dövlətə xəyanət etmiş insanlardır. Dövlətin içində dövlət yaratmaq istəyirlər. Onun da üstü açılıb. Hər ikisi də bugün direniş göstərirlər. Ramiz Mehdiyevin 5-ci məqaləsi bir xanımın adı ilə çap edilib. Bu barədə ciddi proses gedir. Mən təklif edirəm ki, Ramiz Mehdiyev təcili həbs edilsin. Əli Həsənovun bütün var dövləti FETÖ-nun köməkliyi ilə əldə etdiyi xalqın sərvətləridir. Hazırda hər ikisi eyişrət içində qudurğanlıq edirlər. Düşünürəm ki, onlar təcili həbs edilməsə ölkədə qarışıqlıq olacaq. Onun üçün də Ramiz Mehdiyev təcili qandallanmalıdır. Abil Məhərrəmov bugün qərbi azərbaycanlılarla görüş keçirib. Ramiz Mehdiyevə tərəfdaş yığmağa çalışır. Bütün bu insanların hər biri dövlətə xəyanət edib ölkəmizə qarşı koalisiya yaratmağa çalışırlar. Hüquq mühafizə orqanları onlar barəsində ciddi araşdırma aparmalıdır. Çünki onlar FETÖ, Rusiya kəşfiyyatı və ermənilərlə münasibətdədirlər.